dünyasındakı bütün insanların ilham mənbəyi, onların bəşəri saadətə nail olmaq cəhdləridir. Şah 1971-də müxtəlif dövlətlərin rəhbərlərinə dəvətnamə göndərərək onları 2500 illik şahlıq şənliklərinə dəvət etdi. Məhəmməd Rıza Şah əslində keçmiş orduların simvolik tamaşasını təşkil etməklə o günkü ordusunun əzəmətini təbliğ etmək və İran krallığının qüdrətini nümayiş etdirmək istəyirdi. Şah dəvət etdiyi rəhbərləri və nümayəndə heyətlərini qarşıladı. Sonra isə bəşəriyyət tarixinin ən dəbdəbəli Şam ziyafəti verildi. Şahın təşkil etdiyi ziyafətdə dünyanın 69 ölkəsindən 500 qonaq var idi, o cümlədən də 14 kral və 16 prezident. Onlar ipək, məxmər və qızıl saplarla toxunmuş 17 çadırda toplaşdılar. Şam yeməyi təyyarə ilə dünyanın ən məşhur restoranı olan Parisdəki Maxim restoranından gətirildi. Beləliklə də mənasız şənliklərə külli miqdarda pul xərcləndi və o zaman beli bükülmüş İranın xəzinəsindən milyonlarla dollar hədər getdi. İran xalqı ağır iqtisadi şəraitdə yaşayırdı. Mənim cavabım aydındır. Qoy hər nə deyidlər desinlər. Mənim ölkəmdə sabit 40% iqtisadi inkişaf var. Mən istəyirəm mümkün deyəsiz ki, belə ki bir vəziyyətdə şahın əmrlərinə nə niyaz vardı? Ölkənin bu dərəcədə inkişaf etməsi və iqtisadi artıma malik olması fonunda deyə bilərəm ki, bizim xalq 3000 ilə yaxındır monarxiya sistemi ilə yaşayıb. Kimsə onları bu işə məcbur etməyib. Əksinə, insanlar bunu təbii məsələ sayaraq qəbul etmişlər. Əlbəttə, müəyyən istisnalar da var. Məsələn, terrorçu qrupları çıxmaq şərti ilə. Bu bir həqiqətdir. Şah İran Mən İran şahı ilə bir neçə dəfə müsahibə apardım. Bir dəfə onunla danışanda İmam Xümeyninin bəyanatını çıxarıb qoydum qabağına. Birinci sualım buydu. Əlbəttə ona deyə bilməzdim ki, sən oğrusan və İran xalqının sərvətlərini belə şənliklərə xərcləyirsən və s. ilaxır. Hər halda bəyanatı qoydum qabağına və dedim ki, Xümeyni bunları deyir. Cavabın nədir? Şah əsla məndən bu cür sualı gözləmirdi. Çünki o vaxta da kimsə ona Xümeyni haqda sual verməmişdi. Dərhal rəngi atdı və qızarıb narahat oldu. Sonra dedi, bu nə sualdır? Xümeyni nədir? Bu Xümeyni hardan gəlib? Cavab verdim ki, hər halda bu vərəqələrə xaricdə rast gəlmişəm. İstəyirdim onların haqqında soruşum. Dedi ki, bu suala cavab verə bilməz. Çünki Xümeyni İranlı deyil, bu ölkənin adamı deyil, o Hindistanlıdır. Sonra da mənlə danışmadı. Əlbəttə, mən sözlərimi ona demişdim və bəyanatı müsahibənin sonunda Mən bunu qeyd etməliyəm ki, Məhəmməd Rıza Pəhləvi bu saxtakar xain məmləkəti dağıtdı, qəbristanlarımızı abad etdi, ölkə iqtisadiyyatını bərbat vəziyyətə saldı. Bütün iqtisadiyyatımız indi artıq heç nə olub,
və dağılıb. Əgər biz bu iqtisadiyyatı əvvəlki vəziyyətinə qaytarmaq istəsək, xalqın köməyi ilə ona uzun illər vaxt sərf etməliyik. İmamın şagirdləri o həzrətin sürgün edilməsindən sonra inqilabi işlərini davam etdirib, təşkilati məsələlərlə məşğul oldular. Bu istiqamətdə inqilabçı qüvvələr birləşərək müxtəlif komitələr yaratdılar. Şəhərlər və kəndlərə adamlarını göndərib, rəhbərləri haqda xalqla danışdılar. Onun şah rejimi tərəfindən sürgün edilməsi barədə məlumat verdilər. Bu işdə Mütəhhəri, Behişli, Xaməneyi, Haşimi və başqaları xüsusilə fəaliyyət göstərirdi. Bu fikrə düşdülər ki, təşkilat yaratmaq lazımdır. Məhz təşkilatçılıq yolu ilə qüvvələrimizi rejimin təqiblərindən xilas edə bilərik və tələfat azalardı. Hər halda gələcək üçün proqramlar hazırlandı və elə bu müddətdə İranda siz silahlı və mülki dəstələrin təşkil olunduğunu görürsünüz. Şah İmam Xomeyninin hərəkətlərinə mane olmaq istəsə də, sürgün o həzrətin işini sadələşdirmişdi. Çağırış vərəqələri və ya bəyanatlar asanlıqla şahlıq rejiminin içərisinə çatıb yayılırdı. İmamın bəyanatları o vaxt gizli şəkildə çap olunur və ziyarətə gələn İranlılar yolu ilə Suriyadan və Küveytdən İrana göndərilirdi. Məsələn, nümunələrini deyirəm, müxtəlif yollarımız var idi. Mən özüm 4 ay Livanın Trablis məntəqəsindəki Əl-Fət bazasında təlim keçmişdim. O zaman əlbəttə mən xeyli cavan budam. O zaman mən bir gənc qadın idim. Balaca uşağım var idi. İmam Xomeyni həzrətləri sifariş eləmişdi ki, ehtiyatlı olun. Çünki savak bizi nəzarətdə saxlayırdı. Çox vaxtlar agentlər qapımızın ağzına gəlirdi. Hiss edirdik ki, bizi təqib edirlər. Buna görə də zahirdə rolum olmasa da elanları paylamaqda fəaliyyət göstərirdim. Gedirdim Nəcəf Əşrəfə və atamla görüşdən qaydanda kasetini alıb gətirirdi. İmam Xomeyni Rizvanullah Teala Aleyhin xalqla əlaqədə olmaq üçün müxtəlif imkanlar var idi. Misal üçün, sözünü xalqa çatdırmaqda kasetdən istifadə edirdi. Ya da ki, yazılı şəkildə xalqa müraciət edirdi və İraqa get-gəldə olan etibarlı şəxslər vasitəsilə elanları və çağırışlarını ölkə daxilinə yetirirdi. Əzizim Əhməd ağa, Allahdan sənə can sağlığı və müvəffəqiyyət arzulayıram. Məktubların küvətdən əlimə çatdı və sonuncu məktubu da Suriyadan aldım. Yazmışdın ki, ağay Səmiyyə 3000 tümən verin. Ancaq o burada deyil. Yerini də bilmirəm. Vəziyyətiniz barədə mənə yazın. Hər şey və hər yer barədə. Güman edirəm, ən yaxşı ünvan küvətdə hacının ünvanıdır. Bu məktublarda teleqraf rəmzinə bənzər şeylər olurdu, birbaşa İraqa gəlib çatmırdı. Livan, Suriya və Küveytə göndərilir, oradan isə Nəcəf Əşrəfə poçtla çatdırılırdı. Ağay Səmiyi Məhəmməd Müntəzirinin təxəllüsü idi. Seyid Əhməd Xomeyni pulu və informasiyaları ona ötürürdü. Şəhid Müntəziri isə səfərinin vaxtını hamıdan
gizlədirdi. Bu İmam Xomeyniyə öz elanlarını və məktublarını ölkə daxilinə göndərməkdə mühüm imkan yaradırdı. İraqın o vaxtki prezidenti Əbdüssəlam Arifə təklif irəli sürüldü ki, İran şahının müxaliflərinə məxsus radio istansiyası imamın ixtiyarına verilsin. Əlbəttə, prezident və qardaşının Nəcəf elmlər hövzəsinə, onun mənəvi simvollarına müdaxilə etməmək şərti ilə. Lakin, bəzçilərin 1968-ci ildəki inqilabları ilə bu razılıqlar heç oldu. Əhməd Həsən Əlbəkr Nəcəf Ruhaniyyət Hövzəsinin işinə və ölkədəki İslami fəaliyyətlərə qarışmağı əsas siyasətlərindən biri sayırdı. 1971-də İraq Bəs rejimi ilə İran Krallığı arasındakı ixtilaflar kulminasiya həddinə çatdı və Əhməd Həsən Əlbəkr hökuməti Nəcəf Əşrəf Hövzəsində olan İranlı üləmaları və tələbələri tutub İraqdan çıxartdı. Bu iş Şahın sərhəd məntəqələrində İraq kürdlərini silahlandırmasına cavab idi. 1974-cü ilədək böyük sayda İranlılar İraqdan xaric edildi. Bununla belə İraq siyasətçiləri çalışırdılar ki, İran rejiminin müxaliflərinə yaxınlaşmaqla imamın bu ölkədə olmasından faydalansınlar. Beləliklə də onunla görüşmək üçün Nəcəfə nümayəndə heyəti göndərilir. Gözlədi və əsla tələsmədi. Bəzçilər gəlib sözlərini dedilər. Bir qədər toxta görünürdülər ki, İraq dövləti ilə İran arasında problem yaranıb və İmam Xümeyni müxalifətdə olduğuna görə ondan kömək almaq mümkündür. İmam buyurdu, üləmaları niyə həbsə atırsınız? O günlər Kazimeyində bir neçə mühüm din xadimini tutmuşdular. Hər nə qədər çalışsalar da gördülər ki, xeyr, imam onların axtardığı adam deyil. İran hökuməti ilə problemi olsa da bəzçilərə kömək etməyəcək. Hər halda söhbətlər soyuq atmosferdə keçdi, lakin çarə yox idi. İmam Xomeyni İraq Bəs rejimi ilə əməkdaşlığa hazır olmadı və bu məsələ tərəflər arasında sərinlik yaratdı. İmam İraq torpaqlarını tərk edəcəyini bildirdi, lakin Bəs rejimi imamın bu ölkədən çıxmasına mane oldu. Buna görə də məcburi şəkildə Nəcəfdə qaldı və İraqdan çıxmasına qadağa qoyuldu. Ondan sonra isə imamı faktiki olaraq ev dustağına çevirdilər. Şah 1975-də İraqın vitse prezidenti Səddam Hüseynlə saziş imzaladı. Sazişin imzalanmasına isə Əl-Cəzairin o vaxtki prezidenti Bomedyen vasitəçilik etdi. Bununla da iki ölkə arasında sərhəd qarşı durmalarına və ixtilaflarına son qoyuldu. New York 1978, İranın Xarici İşlər Naziri BMT Baş Assambliyasının 33-cü sesiyasında 3 növbədə İraqlı həmkarı ilə görüşdü və ondan istədi ki, İmam Xomeyni İraqda saxlanılaraq siyasi fəaliyyətinə icazə verilməsin. Bağdad hiss edirdi ki, İmam Xomeyninin İraqda qalması ona ciddi problemlər yaradır. Buna əsasən başladı o həzrətə təzyiq göstərməyə və imamı öz mənzilində blokada şəraitində saxlamağa. Əvvəlcə mühafizə üçün bir neçə adamı mənzilin ətrafında yerləşdirdilər. Şayə düzətdilər ki, sizi qətlə yetirmək üçün
50 məmur göndərilir. Dedim ki, bu sayda adamın göndərilməsi özü yalandır. Çünki suiqəsti 50 nəfər yox, bir nəfər həyata keçirir. Hər halda get-gedə polis və xəfiyyə adamlarının sayı çoxaldı. Mən dostlarıma dedim ki, mühafizədən söhbət gedə bilməz. Bunlar bizim hərəkətimizi nəzarətdə saxlamaq istəyirlər. İraq rejimi imamın evinə get-gəl edənlərin hamısını həbs etdi. İmam Xomeyni etiraz əlaməti olaraq evdə oturub bayıra çıxmırdı. O vəziyyətdə mən İmam Xomeyninin pasport işlərini və yerli hakimiyyət orqanları ilə əlaqələrini nizama salmaq üçün nümayəndə təyin olunmuşdum. İmamın özü və dostları tərəfindən bütün bu işləri yerinə yetirirdim. Bir gün məni Bağdada çağırdılar. Sədun Şakir o vaxt İraq İstihbarat Təşkilatının rəhbəri vəzifəsində işləyirdi. İraq Təhlükəsizlik Orqanının başçısıydı. O məndən istədi ki, İraq rəhbəri tərəfindən İmam Xomeyni ilə görüşmək niyyətindədir. Mən Nəcəfə qayıdıb imama bildirdim ki, İraq kəşfiyyatının rəhbəri görüşmək üçün vaxt təyin edilməsini istəyir. İmam bir iki gündən sonra vaxt verdi. O rəsmi surətdə bildirdi ki, İraqın İran dövləti qarşısında bir sıra öhdəlikləri var. Buna əsasən, sizin burada siyasi fəaliyyətlərlə məşğul olmağıza imkan vermək olmaz. O gün elə o qədər danışdı. Sabahısı gün gəldi başqa tələblər qoydu. Sizin yazmağa, minbərə çıxıb danışmağa və ya kaset doldurub İrana göndərməyə haqqınız yoxdur. Çünki bunlar öhdəliyimizə müğayirdir. Mən cavabda dedim ki, bunlar mənim şəri və dini vəzifəmdir. Ona görə də vaxtı gələndə bəyanat verirəm, vaxtında minbərə də çıxıram, üstəlik kaset doldurub İrana göndərirəm. Bu, mənim dini vəzifəmdir. Sizin də vəzifəniz hər nədirsə, ona əməl edin. İmamın Sədun Şakirlə görüşündən bir iki həftə sonra onun özü, ailəsi və şagirdlərinin həyatına təhlükə yarandı. Şah imamı terror etmək üçün cəlladlarını göndərdi. Bunu biz dostlarımızdan eşitdik. Bunlar bəzi vaxtlar imamın iqamətgahına yaxınlaşırdı. Küçələr xəlvət olanda mən dəfələrlə özüm onları gördüm. Hətta bir dəfə soruşdum ki, nə axtarırsınız? Siz İranlısınızmı? Cavab verdi, sənə dəxli yoxdur. Dedim ki, mən səni tanıyıram, İranlısan. Bu küçədə nə axtarırsan? Əgər İmam Xomeyninin evini istəyirsənsə, oradadır. Ancaq evə daxil ola bilməyəcəksiniz. Ev doludur mühafizəçilərlə və belə sözlər dedim. Onu başa saldım ki, o qədər adam var ki, milçək də əllərindən qaça bilməz. Dedim, əgər imamın evinə daxil olmaq istəyirsən, get sabah tezdən gəl. Hər halda bu cür adamlara çox rast gəldim və onlarla söhbət elədim. Sabahısı gün imam məscidə getdi ki, həmişəki kimi dərsini desin. Ancaq imam mənbərə çıxanda səsini hər gün yazan magentafon birdən-birə od tutdu. Və alov imamın başına qədər çatdı. Heç vaxt unuda bilmərəm ki, mərhum imam sakitcəsinə başladı abası ilə alovu söndürməyə. Mənbərdən aşağı indi. İşıqları söndürdülər.
Sonra ise dersini devam ettirdi. O gün kimse soruşmadı ki bu hadise nece baş verdi ve günahkar kimdir? ...1978. yıl aprelin 23-də bazar günü acı və gözlənilməz bir xəbər Nəcəfi şoka saldı. Mərhum Seyid Mustafa mənzilinin ikinci mərtəbəsində bir otaqda kitab mütalə edirmiş. Bir neçə nəfər otağına daxil olur və saat yarım yanında qalır. Hacı Seyid Mustafa'nın şam yemeğini qulluqçusu getirir ve koyur otağın bucağına gedir. Elbette hanıma özü deyir ki, xörəyi qoy get, sonra yeyərəm. Sabah tezden kadın gelip görür ki Seyyid Mustafa bir təhər böyrü üstə düşüb. Ne kadar səsləyir ağa ağa cevap çıxmır. Bədənini silkeləyir, görür ki canı çıxıb. Sübh azanından qabaq dünyasını dəyişmişdi. Mən yuxarı qalxıb bu səhnəni gördüm. İki əsas işi görməliydim. Birinci, tez bir zamanda xəstəxanaya çatdırmalıydım. İkincisi, qardaşını və qohumlarını dərhal xəbərdar etməliydim. Tez qaçıb taksi tutdum və gətirdim qapının ağzına. Sonra isə yoldan keçən əfxanlı bir tələbə dostumuza rast gəlib dedim ki, get imamın evinə və içəridən Hacı Əhməd Ağanı istə və ona de ki, özünü çatdırsın qardaşı gilə. Halı yaxşı deyil. Mən yuxarı mərtəbədən Hacı Ağa Mustafa'nı götürüb maşına gətirdikdə, Hacı Əhməd Ağa da yetişdi və ikimiz birlikdə Hacı Ağa Mustafa'nı apardı xəstəxananın təcili yardım şöbəsinə. Orada həkim müayinədən keçirib, bildirdi ki, vəfat edib və dedi, İnna lillah və inna ileyhi racu. Bəli, biz yalvardıq ki, yenə də çalışsın, hərəkət verin, süni nəfəs, şoka və bir iş görün. Lakin bu işlər nəticə vermədi və həkim qəti bildirdi ki, Hacı Seyid Mustafa dünyasını dəyişib. Çox pərişan olduq, qayıdıb dostları bir yerə yığdıq ki, məsələni bir təhər İmam Xümeyninin diqqətinə çatdıraq və o həzrətə deyək ki, Hacı Ağa Mustafa belə bir vəziyyətdə mərhum olub. Bunlar daxil olurlar mənzilə. İmam da ki, müdrik və ağıllı, zəkalı bir insan idi. Görür, üç adam təşvişdə, qabaqcadan ağlayıblar və gəlib oturub danışa bilmirlər. Başa düşür ki, dəhşətli faciə baş verir. Çığırır, Əhməd hardadır? Deyirlər, Əhməd evdədir. Nə qədər çağırır, Əhməd ağadan xəbər çıxmır. Ancaq nəhayət Əhməd ağa yuxarı mərtəbədən başlayır, hönkürtü ilə ağlamağa. İmam gələn adamlara deyir ki, mənim taqətim çoxdur, nə olubsa deyin. Mustafa'nın başına bir iş gəlib mi? Bu üç adam başlarını aşağı salır və deyirlər, İnna lillah və inna ileyhi racu. Nəcəfdə İmam Xümeyninin mərkəzi dəftərxanasında olanlar deyirlər ki, İmam oğlunun ölümünə görə ağlamadı, ona tutulan yas məclisində gözündən yaş tökülmədi. Halbuki İmam Hüseynin əzadarlığında və Kərbəla şəhidlərinə daim ağlayardı.
Nəcəf Əşrəfdə oğlu Ağam Mustafa dünyasını dəyişir, amma İmam Xümeyni tədris işini dayandırmır, dərsi davam etdirir. Həmin gün gedir cəmaat namazı qılır. Məscid xadimi təəccüblə ağlayır ki, bu kişi nə qədər cəmaat namazında israrlıdır. Hələ oğlunun cənazəsi dəfn olunmamış gəlib cəmaat namazına. Minbərə çıxır, dərs verməyə başlayır. Bu hadisələr o qədər mühüm deyil, hər bir kəsə baş verə bilər. Əgər Allahın gizli mərhəmətlərindən və ilahi sirlərdən xəbərimiz olsa, heç vaxt kiçik məsələlərdən ötürü ağlamarıq və səbrimizi itirmərik. Nəcəfdə vəziyyət olduqca pisləşdi və imamın tərəfdarları mənzilin tam şəkildə mühasirəyə alındığına xatir artıq onunla əlaqə saxlaya bilmədilər. Hamı gözləyirdi ki, geniş bir hücum həyata keçəcək. Bu şəraitdə İmam Xomeyni İraqı həmişəlik tərk etmək qərarına gəldi. Ağay duayiyə dedim ki, siz gedin mənə təzkirə alın. Viza alın. Əlbəttə, bu dəfə ondan qabaq müraciətə mənfi cavab gəlmişdi. Demişdilər ki, bizi filan kəslə qarşı-qarşıya qoymaq istəyirsiniz. Ancaq bu dəfə razılıq verildi İraqdan çıxmaq üçün. Biz Suriyaya gedib orada qalmaq istəyirdik. Lakin əvvəlcə qərara gəldik ki, Küveytə gedək. Orada 3 gün qalıb sonra Suriyaya yola düşək. Heç ağlıma da gəlmirdi ki, Fransaya getməli olacaq. Mən İraqda, Nəcəbdə çıxış vəsiqələrini almalı olduğuma görə əlaqədar zabitlə daha dostlaşmışdım. Bəzən özüm gedib pasportları mühürləyirdim, anketləri doldururdum. Zabit yalnız qol çəkirdi. İmam Xumeyninin çıxış vəsiqəsini və viza vərəqəsini elə ustalıqla hazırladım ki, heç zabit başa düşmədi kimin sənədlərini imzalayır. Pasportların hamısı hazır oldu. İmam da Hacı Əhməd Ağanın pasportları onların arasındaydı. Nasiriyyə və Səmavə çölündə maşına minib Küveyt sərhəddinə tərəf yola düşdük. Günorta çağı sərhəddə çatdıq və orada imamla birlikdə zöhr və ikindi namazlarını cəmaat namazı şəklində qıldıq. Namazdan sonra imamla xudahafizləşdik. O, maşına minib Küveytə yollandı və oradan isə Suriyaya getməli idi. Küveyt sərhəddində yenə də İran dövləti və ya Şahın göstərişi əsasında bizi qoymadılar şəhərə daxil olaq. Bu, elə bir şəraitdə idi ki, bizim Küveytə səfər üçün vizamızda var idi. Bütün işlər öz qaydasındaydı. Ancaq dedilər ki, olmaz. Gərək qaydasız gəldiyiniz yerə. Hətta icazə istədik ki, Küveytdən keçib gedək aeroporta və oradan yollanaq başqa yerə. Hətta buna da icazə vermədilər. Biz qayıtdıq. Qaydanda gördük ki, bizi gətirən məmurlar yenə də oradadılar və hazırdılar bizi təhvil almağa. Başa düşdük ki, işlərində hansısa bir məkir var. Bu baxımdan qərara gəldik ki, Fransaya gedək və bir müddətdən sonra İslam ölkələrinə qayıtmağımızı planlaşdıraq. Hər halda sonuncu dayanacağımız Fransa ölkəsi oldu. İmam Xomeyni təcili halda Bağdada gəldi və Fransa Hava Yolları şirkətindən bilet aldı. İraq parlamenti qərar qəbul etmişdi ki, Fransa qəbul etməsə, imamın İraqa qayıtmağa haqqı yoxdur. İmam təyyarəyə minir və 1978-ci il oktyabrın 6-sında Bağdadı tərk edir.
yeni taleye doğru yollanır.